Milli Məclisin deputatı Fəzail Ağamalının sədrliyi getdiyi Ana Vətən Partiyasının maliyyə dəstəyi ilə 60 saylı Səliyan Neftçala seçki dairəsindən Vətən müharibəsinə qəhrəmancasına şəhid olan igid övladlarımızın döyüş yolundan bəhs edən Zəfər Şəhidləri kitabının təqdimat mərasimi keçirilmişdir. Ərazi bütövlüyümüz uğrunda canlarından keçmiş vətən övladlarımızın əziz xatirəsi 1 dəqiqəlik sükutla yad edildi. Tədbiri giriş sözü ilə açan Fəzail Ağamalı 44 günlük zəfər müharibəsində müzəffər ali başkomandanın rəhbərliyi altında silahlı qüvvələrimizin qəhrəmanlığını xüsusi olaraq qeyd etdi. Onların yeni tarix yazdığını konkret faktlarla önə çəkdi. Ölkə başçısı cənab İlham Əliyevin birinci vitse-prezident Mehriban xanım Əliyevanın şəhid və qazi ailələrinə olan diqqət və qayğısı üzərində dayandı. Elni zamanda şəhidlərə və şəhid ailələrinə hər bir Azərbaycan vətəndaşının dəstək olmasının vacibliyini xüsusi olaraq qeyd etdi. Şəhid ailələri şəhidlərin xatirəsinə həsr olunan kitabın çapına görə Fəzail Ağamaliyə təşəkkürlərini bildirdilər. Dəmir yumruq azsaydı, Sevinç Əzimova